getdik. Uçarlı pəhləvanın etdiyi qeyri-adi üsullar sakinlərin təəccübünə səbəb olub. 1990-cı ildə Ucardan adlanan Ruslan Qadiloğlu Məmmədov rayonunda güclü pəhləvan kimi məşhurdur. Hər kəs Ruslanı gözəl insan, güclü pəhləvan və bacarıqlı müəllim kimi tanıyır. O hələ uşaqlıqdan, yəni 6 yaşından idmanla məşğul olur. Ruslan 2017-2019-cu illərdə Rusiyada yaşayıb. Müəyyən səbəblərdən vətənə dönüb. Ruslan deyir ki, pahləvanlıq sənəti onlarda irsidir. Mənim ə, atamın atası, yəni babam, öləndə öz rəhmət, güclü pahlavan olub. Yəni güclü olub, çox güclü olub. Ondan da irsə keçmədi bizə. Özündə nə vaxt hiss eləmisən ki, bu qabiliyyəti? Müəllim, özüm də hardasa 29-30 yaş hərəfəsində hiss elədim ki, yəni bu var. Amma ondan qabağa 27, 26 yaşlarımda, 26-28 yaşlarımda yəni maşın qaldırırdım, üstündən keçirdim, qolumla keçirdim. Yəni indi də tam mükəmməl halda yəni iştirak edirəm. Ailədəki qardaş olan Ruslan Rusiyada yaşadığı 3 il müddətində hər il yarışlara qatıldığını və birinciyik əldə etdiyini deyir. Rusiyada keçirilən yarışmalarda Kalınna, Kaluga ərazində birinci yer tutmuşam. Ermənlər və Çeçənlər və Ruslar və Ruslar arasında, yəni Azərbaycanın olaraq tək birinci yeri mən tutmuşam. 2019-da. Bəli, 2019-da onlarda Yablustin deyim var, alma bayramı günü orada yarışma olub, orada birinci yer tutmuşam. Həç o yarışmaya da könüllü olaraq daxil olmuşam. Qəbəllərdə də e, milli qəhrəmanımız general-mayor Polad Həşimovun xatirəsində həsr olunan döyüşdə baş hakim dərəcəsində iştirak etmişəm. Ruslan hal-hazırda Ucar rayon qaz istismar sahəsində çalışsa da, rayonda fəaliyyət göstərən idman klubunda da müəllimdir. Ruslanın böyük qardaşı Qalib Məmmədov deyir ki, "Qardaşım Ruslan həm Rusiyada yaşadığı vaxtlar, həm də Azərbaycanda olduğu vaxtlar mötəbəll yarışlarda hakimlik edib. Hətta Rusiyada deputatın şəxsi mühafizəçisi olub. Qalib Məmmədov qardaşı ilə fəxr etdiyini deyir. Zahid Əbuşov, Devran Əskərov, APA TV.